Texas A&M Universitetinin minlərlə əcnəbi tələbəsi son günlərdə gərginlik içindədir. Təşviş isə əbəs yerə deyil, çünki təhsil vizaları ləğv edilə bilər. Səbəb federal hökumətin qəfil dəyişdirdiyi miqrasiya qaydalarıdır. Artıq son gündə universitetin 11 əcnəbi tələbəsinin hüquqi statusu ləğv edilib. Bunu Ali Təhsil Ocağının rəsmiləri də təsdiqləyiblər. Yeni sistemə əsasən xarici tələbələr üçün təhsil icazələri qısa müddətli veriləcək. Vizaların yeniləməsi proseduru da çətin olacaq. Ən böyük narahatlıq isə kampusdan kənar işləmə imkanlarının məhdudlaşdırılmasıdır. Bu həm tələbələrin gündəlik dolanışığına, həm də onların gələcək planlarına ciddi təsir göstərir. Bəziləri artıq təhsilini dayandırmağı da düşünür. Məncə bu həqiqətən pis bir haldır. Bilirsiniz, biz bura A&M-ə sevgi ilə gəlmişik və buranın məqsədi hər bir tələbəni dəstəkləməkdir. Universitet rəhbərliyi də bu vəziyyətdən narahatdır, çünki qaydalar təhsil ocağının beynəlxalq nüfuzuna zərbə vurur. Tələbələr isə sosial şəbəkələrdə qaydalara qarşı "Gəlin qalaq" hashtagi ilə kampaniyaya başladıblar. Ekspertlər də xəbərdarlıq edirlər. ABŞ qlobal miqyasda beyin axınını itirmək riski ilə üz-üzədir. Çünki bu siyasət Birləşmiş Ştatları seçən istedadlı gənclərin yolunu bağlaya bilər. 10 ildən çox miqrasiya hüquqi təcrübəsi olan vəkil Philip Rodriguez də belə düşünür. Onun sözlərinə görə son həftədə telefonuna vəziyyətlə bağlı tələbələrdən çoxlu zənglər gəlir. Tələbə vizasının ləğvi çox nadir baş verir. Bu qeyri-adi haldır. Texas A&M 11 tələbəsi yəqin ki, ölkədə hüquqi olaraq qala bilməz, amma vizanın itirilməsi həmişə statusun itirilməsi demək deyil. Qeyd edək ki, bu qaydalar yalnız Texas A&M ilə məhdudlaşmır, ABŞ-nin bütün universitetlərini əhatə edir. Dövlət katibi Marco Rubio'nun açıqlamasına görə, martın sonuna qədər ən azı 300 tələbə vizası ləğv edilib. Təhsil vizasının verilmə sayında da azalma var. Belə ki, Dövlət Departamenti 2023-cü ildə 445 mindən çox təhsil vizası verildiyini açıqlayıb. 2024-cü ildə isə rəqəm 400 minə düşüb. Siz təsadüfi olaraq növbəti mərhələyə seçildiniz. Green Card-a müraciət edənlər üçün bu sözləri görməkdən bəlkə də böyük xoşbəxtlik yoxdur. Şad xəbəri isə 55 min nəfər ala biləcək. Oktyabrdan başlayan intizara mayın əvvəlində son qoyulacaq. Nəticələr mayın 3-də Diversity Visa proqramı saytında açıqlanacaq. Alınan xoş mesaj növbəti mərhələyə keçidə əsas sayılsa da, viza almaq anlamına gəlmir. Bunun üçün bir neçə prosedurdan keçmək lazımdır. Müraciət forması doldurulmalı, müvafiq sənədlər hazırlanmalı, biometrik məlumatlar toplanılmalı və müsahibədə iştirak edilməlidir. Müsbət rəy alanlara nəhayət bir müddət sonra Green Card göndəriləcək. 1990-cı ildən tətbiq edilən bu proqramın məqsədi isə ABŞ-də əhali arasında mədəniyyət müxtəlifliyini artırmaqdır. İldə bir dəfə keçirilir və qoşulmaq üçün heç bir ödəniş tələb olunmur. Seçim alqoritm əsasında təsadüfi qaydada aparılır. Müraciət edənlərin ən azı orta təhsili və son 5 ildə 2 il iş təcrübəsi olmalıdır. Yaş məhdudiyyətinə gəlincə, bu 18 yaşdan yuxarı götürülür. Əsas şərtlərdən biri də məlumatların düzgün təqdim edilməsidir. Green Card sahibi olduqdan 5 il sonra ABŞ vətəndaşlığı almaq üçün müraciət edə bilərsiniz. Əgər Amerika vətəndaşı ilə evlənmisinizsə, bu müddət 3 ilə endirilir. Green Card ümumilikdə 10 illik verilir. Vaxt bitdikdən sonra o yenilənməlidir. Proses isə sadədir və yalnız bir neçə sənədin təqdim edilməsi ilə həyata keçirilir. Green Card sahibləri ABŞ vətəndaşları kimi bir çox hüquq və imtiyazlara malikdirlər, amma seçki hüquqları yoxdur. Onlar dövlət təhlükəsizlik orqanları istisna olmaqla istənilən işdə çalışa bilərlər. Qeyd edək ki, hər ölkə üzrə Green Card kvotasını ABŞ özü müəyyən edir. Bəzi dövlətlərin vətəndaşları bu proqramda iştirak edə bilmirlər. Belə məhdudiyyətlər son 5 ildə ABŞ-yə daha çox miqrant göndərən ölkələrə tətbiq olunur. Bu il isə şans Meksika, Hindistan, Çin, Filippin, Pakistan, Bangladeş, Nigeriya, Braziliya və Dominikandan yan keçib. Şərqi Avropa, Okeaniya və Afrikanın bəzi ölkələrinin isə qalib olma imkanı yüksəkdir.
Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Çindən gələn kiçik bağlamalara de minimis vergi istisnasını ləğv edib. Bu qərar $800 dək olan bağlamaların gömrük rüsumundan azad edilməsinə son qoyur. Artıq belə sifarişlərə görə 145%-ə qədər vergi və ya hər bağlama üçün $100 sabit rüsum tətbiq olunacaq. Məbləğ iyundan etibarən $200 qədər artırılacaq. Statistikaya görə 2024-cü ildə ABŞ-yə 1 milyarddan çox kiçik ölçülü bağlama daxil olub. Onların ümumi dəyəri isə təxminən 66 milyard təşkil edib. Bunlar əsasən şəxsi istifadə üçün Amerikalıların iri ticarət platformalarından etdikləri sifarişlər olub. Lakin aralarında kiçik biznes üçün ehtiyaclar da yer alıb. Trump bildirib ki, vergi istisnasından sui-istifadə edilir və buna son qoyulmalıdır. Ağ Ev ləğv qərarını narkotiklərin və onların istehsalında istifadə edilən maddələrin Birləşmiş Ştatlara daxil olması ilə əsaslandırıb. Ekspertləri isə bildirirlər ki, əsl səbəb Çindən gələn ucuz məhsul axınının Amerikanın tekstil sənayesinə vurduğu zərbədir. Qərara Çin hökumətindən də reaksiya gecikməyib. Rəsmi Pekin bunu hegemonluq və təktərəfli proteksionizm kimi qiymətləndirib. Qeyd edək ki, ABŞ-də de minimis istisnası 1930-cu ildən tətbiq edilir. Bu istisnanın məbləği 2016-cı ildə $200-dan $800 qədər artırılıb. Birləşmiş Ştatların əsas media qurumlarından biri olan Amerikanın Səsi fəaliyyətini rəsmi olaraq bərpa edib. Nəhayət 2 aylıq fasilədən sonra mətbuat orqanı yenidən günün ən aktual xəbərləri ilə auditoriyasını məlumatlandıracaq. Qurumun əməkdaşları isə mərhələli şəkildə işə qayıdacaqlar. Qeyd edək ki, 2025-ci il martın 14-də Trump administrasiyası Amerikanın Səsi də daxil olmaqla dövlətin maliyyələşdirdiyi media qurumlarının fəaliyyətini dayandırmaq üçün sərəncam imzalayıb. Bu qərar əsasında bir çox əməkdaş məzuniyyətə göndərilib və mətbuat orqanının proqramları dayandırılıb. Lakin aprelin 22-sində Kolumbiya Federal Məhkəməsi qərarı qanunsuz sayaraq Amerikanın Səsinin bərpasına əmr verib. Federal hakim Royce Lamberts qərarında qeyd edib ki, Ağ Evin bu addımı ABŞ konstitusiyası və qanunlarını pozur. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Tammy Bruce bildirib ki, Birləşmiş Ştatlarda 18-49 yaş arası insanların ölümünün əsas səbəbi olan fentanilin qeyri-qanuni istehsalını və ticarətini dayandırmaq üçün qlobal səylərə rəhbərlik edilir. Bugün xəzinədarlıq, fentanil alveri, yanacaq oğurluğu və xam neft qaçaqmalçılığı ilə məşğul olan əsas Meksika şəbəkəsini hədəfləyib. Birləşmiş Ştatlar Cartel de Jalisco Nueva Generation ilə əlaqəli 3 Meksika vətəndaşına və Meksikada yerləşən 2 quruma sanksiya tətbiq edir. Bu şəbəkə hər il $100 milyonlarla dollar gəlir əldə edərək CGNG-nin narkotik terror müəssisəsinə fentanil alveri, yanacaq oğurluğu və Amerika Birləşmiş Ştatlarının cənub-qərb sahillərindən Meksikadan xam neft qaçaqmalçılığı da daxil olmaqla bir sıra cinayət fəaliyyətləri vasitəsilə faydalanır. Bugünkü hərəkətimiz sözü gedən təşkilatın xarici terror təşkilatı və xüsusi təyin olunmuş qlobal terrorçu CDDGT kimi bu yaxınlarda təyin etməyimizdən sonra baş verir. Bundan əlavə, narkotik mükafat proqramı çərçivəsində Dövlət Departamenti CGNG-nin həm təsisçisi və hazırki lideri Elmenko kimi tanınan Nemesio Ruben Osengoya Cervantes'in həbsinə və ya məhkum edilməsinə səbəb olan məlumat üçün $15 milyon qədər mükafat təklif edir. Birləşmiş Ştatlar fentanil kimi zəhərli dərmanları küçələrimizdən kənarda saxlamaqla və Meksikada yerləşən sözü gedən təşkilatlardan qazanc əldə edən gəlir axınlarını pozmaqla millətimizi və Amerika xalqını qorumağa sadiq qalır. Sözü gedən fəaliyyət Trump administrasiyasının kartelləri ləğv etmək və Amerika xalqının təhlükəsizliyini qorumaq öhdəliyini bir daha nümayiş etdirmiş olur.